Salam əziz dostlar, əziz izləyicilər, hər birinizi xoş gördük. Bugün miqriklər haqqında danışmaq istəyirəm. Yəni, biz Pisimunutka videosu çəkmişdik və mən orada miqrik haqqında, bütün Pisimunutka hissələri haqqında məlumat vermişdim. Bugün də miqrik haqqında məlumat verəcəyəm. Yəni, ayrıca, gördüyünüz kimi bu yaxın bir qohumun Pisimunutkasında miqrik xərəb olmuşdu, alıb gətirib və mən indi onu paykalayacağım. Gördüyünüz kimi miqrik 3 hissədən, 3 ayaqdan ibarətdir. Onu mən sizə keçən dəfəki videomuzda da göstərmişdim və miqrik bu düyməsi üzə aşağı tərəf orada Pisimunutkada dayanırdı. Bu miqriklər şunurlu və şunursuz satılırlar. Gördüyünüz kimi bu şunursuz satılıbdır, yəni paykalanmayıb, mən paykalayacağım və mən heç vaxt bu işi görmədiyimə görə, yəni miqrikləri, miqrikin əsl adı mikrosviçdir. Yəni internetdə axtaranda mikrosviç adı ilə axtaracaqsınız. Miqriklər hansı ayağına hansı şunur calandığını bilmədiyimə görə, yəni mən özümdə belə bir şunur var idi, miqrikin şunurudur. Bu miqrik isə ayrıdır, mağazindən alınıbdır. Mən bunun bu şunurda olan hansı ayağa girdiyini bilmədiyimə görə, mən ilk dəfədir bu işlə məşğulam, yəni heç vaxt miqrik paykalamamışam. Ona görə mən testlerin köməkliyi ilə, belə bir testlerin köməkliyi ilə öz işlək miqrikimdəki, hansı ki video çəkiliş eləyəndə göstərmişdim, həmən o miqrikdəki ayaqların hansının hansı vaxtda, yəni düymə basılı olanda hansı ayaqların, düymə basılı olmayanda hansı ayaqların calandığını öyrəndim və bunda da qarşılaşdığımda gördüm ki eyni nəticə alındı və mən oradakı şunurların ardıcılığını bura köçürərək paylaş eləyəcəm. İstəyirəm indi sizi də elədiyim işlərlə tanış edeyim. Testeri qoyuruq siqnala, hansı ki testerdə siqnal var. Bunu siz eləməsəz də olar, çünki mən artıq burada hamısını sizə göstərəndən sonra siz başa düşəcəksiniz nəyə görə. Mən bu qədər vaxt tələb eləmişəm buna görə. Birinci mən kameranı belə bir yerə qoyum, siz rahat görəsiniz. Miqriki, gördüyünüz 3 ayağı var. Adi vəziyyətdə, səsə görə üzrünü sayım. Yəni, bilirsiniz ki, düymə basılı olanda Pisimunutka işləmir, mən göstərmişdim. Düymə basılı olmayanda isə Pisimunutka işləyirdi. Yəni, o dəmir var idi burada, hansı ki, o aralı olanda Pisimunutka işləyirdi, bu düymə aralanırdı, basılı olanda isə işləmirdi. Miqrikim qıraqdakı uclarına şublarımızı dəydirəndə, testlərə diqqət edin, səs edir. Düyməni basında eləmir. Düyməni basında isə ortadakı səs edir. Gördüyünüz kimi. Yəni, düymə basılı olanda bu qıraqdakı ayaqla, altdakı ayaqla, yəni miqrik bu şəkildə dayanır. Bu üz aşağı tərəf, yəni bu tərəf, bu hissə burdan daha böyükdür. Diqqətlə fikir versəz, miqrikdə bu ayaqla, bu ayaq calanır düymə basılı olanda. Düymə basılı olmayanda isə bu ayaqla, bu ayaq calanır. Mən öz işlək miqrikimdə də eyni nəticəni aldığıma görə oradakı şunurlarla bu şunurları müqayisə elədim və gördüm ki, şunurların rəngi eynidir. Hansı ki, bu şunuru mən özüm gətirmişdim. Və mən oradakı ardıcılığı indi sizə deyirəm. Yəni, miqrik bu şəkildə dayanır. Bu düymə, hansı ki, bu düymə, diqqətən, bu düymə üzü aşağı tərəfə. Yəni, bu tərəf daha böyükdür, bu düymə üzü aşağı dayanır. Əgər düyməyə görə tapmasanız da, yuxarı tərəfdə 2 dənə ayaq yanaki dayanır, aşağıdakı ayaq isə aralı dayanır. Bu da onu göstərir ki, yəni bura bizə daimi komanda gəlir. Daimi bura tok gəlir və bu düymə basılanda buna, basılmayanda isə buna verir. Yəni bir növ relələr, yəni relələrin qaydasını, iş qaydasını bilənlər yəqin mənim nə demək istədiyimi başa düşdürlər. Oradakı ardıcılıq belə idi ki, sarı, yaşıl, qırmızı, yəni üstdən miqrik bu vəziyyətdə dayananda, hansı ki mən siqnalları yoxladım və içində də eyni oldu. Miqrik bu vəziyyətdə dayananda ardıcılıq bu şəkildə olur. Sarı, yaşıl, qırmızı, yəni üstdəki ayağa sarı, ortadakı ayağa yaşıl, altdakı daimi gələnə isə qırmızı bağlanır. Bu şəkildə sadə. Əgər sizin də əlinizdə belə bir multimetr yoxdursa, yəni mən yoxladığım bir multimetrdən yoxdursa sizdə, siz mənim bu videoma baxaraq bunu rahatlıqla düzəldə bilərsiniz. Yəni, özünüz əgər almışsınızsa, ştekirdinizsə heç bağlayacaq, sizi işləyəcək.
Ama ştekirli değilse hansı ki bunun gibi. Bu ayrıca satılır. Ben buna ştekiri bıçağlayacağım. Bunlarda payka lazımdır ve ben kalayla paykalayacağım. Halazda ben paykanı koymuşum kızsın. Ben artık kızıp payka. Payka prosesini gösterebilmeyeceğim çünkü tekerden işleyebilmiyorum. İndi ben video çekilişi dayandıracağım. Bunu paykalayacağım ve daha sonra ne netse yarandığını size göstereceğim. Bəli, artık ben paykalamışam, bitirdim. Biraz xırdadır diye çətin ola bilər. Sizə yani çətin gələ bilər, düzdür, çətindir. Ama ben artık paykalamışam, gördüğünüz gibi paykaladım ve indi ben testlerinin artık buradan yok. Çünkü mənim artık lazım değil bunun işleme qaydası. Mənim ümumiyyətlə bu mənim hazırladığım bu sistemin işleme qaydası lazımdır. Bunun için ben yine de eynən testleri koyuram signala. Yani siz de eləyəndən sonra əgər testleriniz varsa yoxlayın. Çünkü şunu işləyirmi birinci onu yoxlayırıq. Yani ben şunuru tapıp gətirəndə yoxlamışam. Şunurun kırmızı ayağını, bunun kırmızısına. Yaşıl ayağını, bunun yaşılına. Görüş şunurda boşluk var mı? Yani bunu yoxlamaq istəyirik ki bu ştekirdə içində boşluk var mı? Çünkü bu işlənmiş ştekirdir. Sarısında sarısında. Gördünüz işləyir. İndi bu qıraqdakı ayaqlar hansı ki qırmızı ilə sarı. Diqqətlə baxın. Mən burada göstərmişdim. Qıraq ayaqlar birləşir. Orta ilə qıraqdakı biri birləşir. Bunu qoyuruq sarıya, bunu qırmızıya. Adi vəziyyətdə birləşir. Ortadakinə qoyub ortadakını mən qoyuram bir əllə də olsa çəkiləcəm. Yerləşmir sadəcə. Bəli. Ortadakını qoyub düyməli basanda çıxıb iş. Şub buradan çıxıb bir əlli işləmək olmur. Burada çətindir. Şub uzundur deyə burada yaxşı işləmək olmur. Bir ayağını qırmızıya, bir ayağını isə yaşıla koyup düğmeye basır. Yani dikkatle düğmeye ben bir ayağını kırmızıya, diğer ayağını ise yaşıla koyuruk ve düğmeni ben basan kimi ses gelecek. Şu kaçır. Ver. Gördüğünüz gibi bu da bizim artık hazır olmuş migrekti, yani mikro switch. Ben artık bunu vereceğim ve gidip öz onu da hatırladım ki ben buralara termoizolente vuracağım. Hal-hazırda yanımda değil ve gidip termoizolente tapı vuracağım ve bu migreki sahibine tahvil vereceğim. Bu kadar. İzlediğiniz için teşekkür ederim.